Hər vaxtınız xeyir olsun, hər birinizi ekran qarşısında xoş gördük. Uşaqlar, bugün verilişimizdə sürət və rubrikalarımız olmayacaq. Balaca dostlarımız 10 may tarixi ilə bağlı, yəni Heydər babanın doğum günü ilə əlaqəli kompozisiyalar və rəqslər hazırlayıb. İstərdim sizin üçün də təqdim edim, birlikdə izləyək. Söhbət açım ilk baharımdan Nəğməm ilə bir də keçim öz diyarımdan Bol bəhrəl, buğan düzü, mil düzü, şirvan düzü Gəl, gəldir şən Azərbaycan Kər güllər şəfalıdır, göy göllə səfalıdır Hər yanı gülşən Azərbaycan El qızlar düzüm düzüm kür qırağında Min gül açır gəncəmizin hər budağında Dost ellər Qarabağın dağ bu qarlıdır Genç ölləri bu torpağın xoş baharlıdır Bol bəhrəli buğan düzü, mil düzü, şirvan düzü Gəl, gəldir şən Azərbaycan Yani Gülşen Azərbaycan Hər damlası layla çalan göy xəzərim var Hər ulduzun nəğməm olan min şəhərim var Keçdim yenə çiçək çiçək hər mahalımdan Öz yurdunun doymaz ürək yüz müsalından Bol bəhrəli buğan düzü, mil düzü, şirvan düzü Gəl, gəl, düşən Azərbaycan Kər güllər vəfalıdır, göy gölnə səfalıdır Hər yanı gülşən Azərbaycan Hər yanı gülşən Azərbaycan Hər bir insan həyatda öz yerini tapmalıdır Amma öz yerini, özdə məxsus yerini tapmalıdır Eliyim, tərksin, millətin gələcəkdir Yüksək mədəniyyətə malik olan xalq Həmişə iləri gələcək Həmişə yaşayacaq, həmişə inkişaf edəcəkdir. Dövlət halqı kişi olmalıdır. Ədalətsizlik üçün ədaləti bərpa etmək olmaz. Rüşvətxorluq bizi içimizdən yeyir. Əgər hər hansı ölkənin haqları, öz hüquqlarını anlaya və onları qoruya bilirsə, o zaman ən kiçik dövlət belə ən böyük məmləşət qədər güclü olar. Liderlik, ziyalılıq, kütləvi ola bilməz. Alim, şair, bəstəkar, rəssam, yazıcı, artist, onlar fitri, istedada malik olan adamlar. İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. Yurt, iqtisadiyyat, mədəniyyət bir sözdə həyat deməkdir. Elmi siyasəti,
yoxlaya bilmədi. Ax, sən bilirsən, mən o zaman işqal altında idim. Ay, Ali Baş Komandamızın sayəsində 44 günlük vətən müharibəsində 30 illik həsrətimizə son qoyuldu. Ax, sən azadsan, Heydər babanın ruhu sənə qoxlayır, həm də əzlər. Ax, sən bu güllərin arasında olmalısan. Məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan. Könlüm keçir Qarabağdan, gah otaqdan, gah budaqdan. Axşam üstü qoy uzaqdan havalansın xanın səsi, Qarabağın şikəstəsi. Havalansın xanın səsi, Qarabağın şikəstəsi. Biz müstəqil ölkəyik, güclü ölkəyik. Azərbaycan, Azərbaycan. Heykəllə baxıram, rəbbər xəyala qalıb. Çiçəklərin ölkəmiz ondan yadigar qalıb. Səsini dinlədər, keç gəlir qomza. Zəkanı günəşimi nur saçır yomza. Doğma Azərbaycanı Gülüstaya döndərdi. Hamımızın qəbində heykəl var əndəri. Cəlşinlə qurtulubdur bu vətən.
Azərbaycan gözlərimin qarası Azərbaycan həyatımın mənası Nə deyim ki, layiq olsun vəzfinə Ey vətənim, anaların anası Azərbaycan anaların anası Bir ağaçsan, mən də sənə budaq Bir budaqsan, sənə yarpaq Nəğməyə möhtac dudağa Azərbaycan həyatımın mənası Nə deyim ki, layiq olsun vəzfinə Ey vətənim, anaların anası Azərbaycan anaların anası Bir ağaçsan, mən də sənə budağam Bir budaqsan, sənə yarpağam Sən məndə hər an, hər zaman O nəğməyə möhtac donağa Torpağını geyinərəm əynimə Kür arası axdaram könlünə Xəzərini məlhəm edib Gələrəm, gələrəm Ey vətənin dəyən olsa könlünə Torpağını ki, bu arada 7 saylı baxçanın balca fidanlarının Yaşıl Dünya naminə həmrəliyi ilə bağlı hazırladığı maraqlı bir tədbiri sizin üçün təqdim edim. Balca dostlarımız təbiətlə bağlı qəşəng statları gətirib, rəqslər ediblər. Gəlin, birlikdə izləyək. Thank you.
torpağın dostluğa ehtiyacı var. Gəlin onunla dost olaq. Təbiət bizə biri çox, biri toxumunu verir. Təbiət bizim dostumuzdur. Gələ təbiət bizdə dişlər, özə hər şey dişlər kimi. Bizə ayrılmış efir vaxtı bundan ibarət idi. Biz sizlə sağollaşırıq. Özünüzə yaxşı baxın. Helalik.